Наверное, с любимым человеком бы выходила бы в эфир, нет? Привет, Джавид. Yaxşıyam, çox sağ ol. Sən necəsən? Xoş gəldin. Sən sizdə qıraqsan. Valla, bunlar da hamısı oynayırlar. Bir dənə oyun oynamaq istəyirdim. Gözümdən düşüb TikTok, inanırsınız. Allah haqqı, can dərdi girirəm, uşaqlar. Xəbəriniz var. Yəni, bu hallarım olmamışdı da, can dərdi TikTok'a girmək. Hamını çıxartmışam moddan. Quran haqqı hamını çıxartmışam moddan. Bir dənə adam qaldı. MS Sweet. Thank you. MS Sweet. Çox sağ ol. Elmindi. Mənlə gəlsən, o şey yaxşı baxırsan. Brad, qardaşımsan. O işin məncə sən yaxşı baxırsan. İşin profesyonelleri gelip burada bari de yazır. Kimse ve ağıl bilsiz söhbət ne deyir? Kimse iş, normal insan şəxsi elədiyi bir şey, bacardığı bir şey da yani intima TikTok'da bari de danışar. Bu həqiqətən də baş çatmır da neyi bacarır, neyi bacarmır. Kimdirsə o TikTok'da açıqlama verməyə yox, dudaqları geldi. Zero çok sağ ol. Emre xeyir mənim deyil. Jeton satan olan var, onu mənim istedim. Edix, qardaşımsan, bro, qardaşımsan, sən sevin ki, mən sənə Nuli qardaşımsan deyirəm. Ona görə deyirəm ki, adam barısına söyməz, başa düşdün. O dediyində deyiləm, qardaşımsan. Çox sağ ol, salam gözəl. Nəməsiniz, hanım subaysı, bəli subayam. Verirəm çayını, bilmiyorum Sofya. Ama dudaklarından elə öyüdün normaldır. Öşə elə gic-gic yazılar, mən pis baxmıram. Hamı edir. Haa, dudağı hamı. Bunlar görməyənlərdir sizin. Bunlar görməyənlərdir. Görməyən haftafa söhbəti. Haçan duruşu haftafa belki bir iki ildə moddan çıxır. Bunlar ki haftafa söhbəti. Bunlar ömrü boyu o dudaqdan danışacaqlar. Ya görmüklər. Ya da nə bilim valla. Zeyr, aleyküm salam, hoş geldin. Salam kuzum, VR, aleyküm salam. Bir dənə sən axı, abala, mən görəni, sən görməmsən, Yüzer, 57 yaşlar bir. Mən bu dodağı 2011-ci ildən eləmişəm. Heç 2011-də Bakının yarısı dodağını düzəltmirdi. Əzizim, 2011-ci il bir sən nə demək deyil? Azərbaycanda hələ təzə-təzə opt yığırdılar 2011-ci ildə. Əzizim, 2010-2011-də hələ öyrənirdilər dodaq düzətməyi. Qardaşımsan, mən dodaq eləyəndə, məsələn, gen edirəm, dalba yox. Bakının yarısı eləmirdi. Sə 781 varatnik, boynu yoxun, sənə açıq verəsi deyiləm. Ой, не трое, спасибо. Ай, сау ол, анар, мя хушума гэлэр, дюзду. Мэн де билерсіз, бу далбайоплар да, бу далбайоплара нэ баша салым? Мэн инде изах элігім, нормал инсанлара, яхши язанлара, мэн ние гюре додамы зэсмішэм.
açıqlama verirəm. Bu açıqlamaları əslində hər gün verməliyəm bu tupoylara çatsın, amma bu tupoylara çatdırmaq heç belədir deyim. Heç belə mənası da yoxdur da. Mən dodağımı ona görə düzəltmişəm ki, mən dodağım ağzım yekədir, dodağım nəzik idi. İstər istəməz burnunda gözə çarpırdı. Özümü düşündüm ki, bəzi düşüncəsiz qızlar var, amma mən düşüncəliyəm. Michael Jackson'a oxşamayım. Burnumu kəsib Michael Jackson'a niyə oxşanam? Azərbaycanski burnum var da. Bu dodağı bir balaca şişirdim. Burunla elə bir proporsional olsun. Bilirsiniz, proporsional nə deməkdir? Vidilyaysa da burun gözü çox, necə deyim, gözü çox gəlirdi. Burun biraz elə bir böyükdür. Dodağı düzəldirməsə də, sadəcə daşı köhnə videolarıma baxa bilərsiniz. Hə, orada burun, dodaq daha biraz balacadır. Yenə də gözə çarpır da. Dodağı biraz böyüdən kimi həm sifətimə yaraşır, xüsusilə elə insanlar da var ki, yaraşmır. Cizgilərim biraz kobuddur deyə, sifət cizgim biraz kobuddur deyə. Dodaq nə boyda olur olsun, mənə yaraşır. Düz, hə. Ona görə hər bəziləri yazır ki, falan şey üçün eləmsən, peşman üçün eləmsən, bir söz ancaq beyinlərdir, bir iş fikirlərdir. Ay qalbayoblar, ay konçinlilər, onu bacarmayan insan 50 dəfə eləsin o dadağı yekər. Xiyarı yoxdur, da razımaşdırırlar, başa düşün. Xiyarı yoxdur, bu işi kimsə bacarmırsa, onu sifətin boyu elə. Sən onu bacarmırsansa, bu dodağı nə qədər istəyirsən şişirdir. Ay, topoy. Bax, bu belə məqamları bu qoyunlar başa düşmürlər. Yəni, deyirəm, haftafa söhbət edir.